Dostlar, Əvəz Zeynal həbsdədir. Bugün verişimizin adı nədir? 200 min dollar rüşvət alan əlinə qeybə Kamran Əliyev. Hələ də Əvəz Zeynal həbsdədir. Onlar vəzifədə Əvəz Zeynal həbsdədir. Niyə? Düzü deyim ki, mən bu günləri bir verişə baxdım. Aydın Can iştirakı ilə. Belə qərar gəldim ki, Aydın Can'ın bu məsələ ilə bağlı dedikləri sizə təqdim edeyim. Həbsində tutaq ki, Əvəzin həbsini sifariş verən adam bunu Daxili İşlər Nazirliyinə də deyə bilərdi. Burada Aydın Can, mən sizə deyim, o qədər açıq aydın net şəkildə ölkədəki vəziyyəti təsvir edibdir ki, Əvəzin simasında istəyirəm 2 dəqiqəli materialdır, xahiş edirəm, hamınız diqqətən izləyin, görün bu ölkədə insanları necə həbs edirlər, kimlər, hansı qaydada. Götürün Əvəzi. Bunu hətta küçədən keçən bir qadına da deyə bilərdi, get məhkəməyə ərizə ver. Əvəzi həbs edə bilərdilər. İndi prokurorluğun boynuna yığıblar. Əgər danışırıqsa Əvəzin həbsindən, həqiqətdən danışırıqsa. Yox, belə hüquqi tərəfdən götürəndə baş prokurorluq, mən məhkəmədə dedim. Dedim, mən durub, prokuror mənə oxuyub. Durub deməyəcəm, baş prokurorluq söz azadlığım boğur, südya hakim sifariş yerinə yetirir. Sadəcə mən eləmədiyim işlə tutursunuz da, bu işi mən eləməmişim. Nə eləmişəmsə onu deyim. O bir nəfər olur. Bizim efirdə Aydın Can bilirsiniz də, Mayıs Barxıdırovu müdafiə eləməyə cəhd elədi. Hərbi prokurorluğu bir ara müdafiə eləməyə cəhd elədi. Sonra deyəsən, hərbi prokurorluğu ilə bağlı fikrin dəyişdiyi o həbs olunmalıdır, cavab verməlidirlər. Aydın Can bir kələm sahibi kimi, istədiyi kimi danışa bilər. Amma burada Əvəz Zeynalı ilə bağlı dedikləri olduqca önəmlidir və bu Əvəz Zeynalı ilə bağlı deyil. Azərbaycandakı vəziyyətlə bağlıdır. Aydın Can çox dəqiq diaqnoz qoyub cəmiyyətə, bu hakimiyyətə. Amma insafla. Bir nəfər olub, 15 ildən sonra tutublar, nahaq yerə buna iş veriblər. Deyirək ki, mən 15 il bundan qabaq filan meşədə adamı öldürmüşəm. Heç olmasa ona görə məni tutun. Allah qapsın, atsın hər kəsin. Yox, Əvəzin həbsi ilə bağlı, istintaq müddətində olan şeylərlə bağlı ayın 9-u məhkəmə iclasıdır. Bu, mənim Əvəz yox, Azərbaycan jurnalistikası və Azərbaycan sözlüyü qarşısında peşə borcumdur. Vicdanlı olmasam belə, hətta nə qədər vicdansız olsam da, bu peşə və vicdan borcu, söz borcu mükəlləf edir. Mən deməlidim, Allah Əvəzin qapısını açsın, Allahın gücü çatmaz Əvəzin qapısını açmağa. Fikir verirsiniz, dostlar. O qədər dəqiq bir ifadə verir ki, eləyir burada aydınca. Mən deməlidim, Allah Əvəzin qapısını açsın, Allahın gücü çatmaz Əvəzin qapısını açmağa. Mən yazıda da yazmışdım. Əvəzin qapısını ancaq İlham Əliyev aça bilər. İlham Əliyev Allahdan güclüdür mü? Azərbaycanda hə. İlham Əliyev... Eşirsiniz? Əliyev Allahdan güclüdür mü? Azərbaycanda hə. İlham Əliyev Allahdan güclüdür mü? Azərbaycanda hə. Mən sevinirəm ki, mənim belə bir prezidentim var. Ki, Azərbaycan... Halal olsun, Aqilar Uşuq, halal olsun. Azərbaycanda... Düzdür, o da başqa Allahlarla savaşanda bəzən gücü çatmayan şeylər olur. Amma hər halda Allah yerindədir. Allahdan güclüdür Azərbaycanda, öz vətəndaşlarına münasib. İlham Əliyevin təbliğatını niyə cəmiyyətdə nüfuz olmayan insanlar qoyur? Bizim vaxtımız bitir. 111-ci dəqiqədir. Hətta futbolda əlavə vaxtı çox oynamıyor. Halal olsun Aydın Can. Aydın Canı mən... Halal olsun. O qədər dəqiq qiymət veribdir ki... Bəli, Azərbaycanda İlham Əliyev Allahdan güclüdür. Amma tariximin birazdan Allah öz yüzünü göstərəcək. Hamımıza o cümlədən də İlham Əliyevə mütləq göstərəcək. Belə qala bilməz, belə gedə bilməz də qətiyyən və getməyəcək. Tam arxayın olun. Əvəz, deməli, Zeynalın həbsi ilə bağlı dostlar, məsələ görərdim ki, Aqil Arışovun bu verişinə mütləq baxın. Burada Aydın Can həqiqətən də çox gözəl analizlər eləyir. Ölkədəki vəziyyəti genbol orada araşdırıblar. Mən baxdım, ləzzət aldım. Açıq deyim sizə, Aqil Arışovun apardığı həm veriş özü səviyyəli verişdir. Adam özü, jurnalist kimi mən belə baxıram,
mümkün qədər çalışır ki, qərəzsiz olsun, tərəfsiz olsun, obyektiv araşdırır. Mən ləzzət aldım bu söhbətdən. Bir saat 10 dəqiqədən çox bir verilişdir. Sizə məsləhət görərdim, qulaq asın. Aydıncan nə deyir? Aydıncan deyir ki, mən 6 ay öncə əvvəl Zeynallıya xəbərdarlıq elədim ki, sən tuzaqlar. Diqqətən baxı görür, ölkə necə idarə olunur. Şunlara soruşur, nə bildin? Deyir, bir nəfər mənə inandığım adam gəldi, dedi ki, artıq qərar verildi, verilib. Ona denən özünü düzəltsin, ya nəsə tədbirin görsün. Çünki əvvəz çərçivələr aşıb. Aydıncan bunu gözlə izah edir. Əvvəz çərçivələr aşıb. Yəni, nə çərçivə aşıb bilər? Əvvəz kimdir ki, çərçivə aşıb? Əvvəz bir jurnalistdir. Dostlar, deməli, çərçivə sən demə təhcənə İlham Əliyev və Mehribanla bağlı deyilmiş bu ölkədə. Mənim bu söhbətdən başa düşdüyüm həm də Fuad Ələsgərovla bağlıymış. Əvvəz Zeynallı son vaxtlar həbsindən xeyli qaba artıq yalnız İlham Əliyev və Mehriban Əliyeva ilə bağlı müəyyən çərçivələri gözləyirdi. Onun üçün artıq avtoritet qalmamışdı Azərbaycanda. Haqlı olaraq, çünki əvvəz özü peşəkar bir jurnalist kimi, bir şəxsiyyət kimi olan hamısından yüksəkdə dayanır. Hamısından. Hamısından yüksəkdə dayanır. Bir vətəndaş olaraq. Azərbaycanda Azərbaycanın indiki hakimiyyətində təmsil olunan elə bir məmur yoxdur ki, çıxıb əvəzin qarşısında təmizlikdən, nə bilim, dürüstlükdən danışsın. Belə bir adam yoxdur. Mən sizə deyim ki, Azərbaycan jurnalist qasında belə 90%, bəlkə də 98% jurnalist əvvəz Zeynallı ilə müqayisədə əvəz deyirlər. Əvəz sözün əsl mənasında, yəni böyük hərflə, böyük hərflərlə o yazılmalı olan vətəndaş jurnalistdir. O millət üçün həqiqətən yanır, dövlət üçün həqiqətən yanır. Belə o pərvana kimi, necə ki, şamda yanar. O həyatın ilə ərədirdi göz qabağında. O belə jurnalistdir. O xalq və dövlət üçün özünü qurban verən jurnalistdir. Və o bütün o çərçivələr aşmışdı. Görünür, Fuad Ələsgərov məsələsində qərar verdilər ki, yox, tutun. Orada aydıncan bir fikir söz deyir ki, bu göstərişi verə bil, diqqətən qulaq arasına baxın, tapacaqsınız ki, kimdir bunu eləyən. Verə bilərdilər Daxışlar Nazirliyinə, MTN-ə, başqasına verildi prokurorluğa. Bu dövlət orqanlarına kim göstəriş verə bilər sizə? Azərbaycanda tək bir adam var. İlham Əliyev birinci, Mehriban Əliyeva ikinci, üçüncü prezident aparatını Fuad Ələsgərov. Çünki həmin dövlət orqanlarına himayə edən kurasiya deyilər bunlar Fuad Ələsgərovdur. Və sonra nə deyir? Deyir, Allahın gücü çatmaz. Yalnız İlham Əliyev xilas edə bilər. Bu da deməkdir ki, əvəzin həbsini İlham Əliyev tapşırmayıb. Tapşıran tapşırıb. İlham Əliyevin burada cinayət ondan ibarətdir ki, belə alça binamus adamlara şərait yaradır. Öz hərəkətsizliyi ilə, susqunluğu ilə əvvəz Zeynallı kimi jurnalistin həbsinə imkan verir, şərait yaradır. Yenə deyirəm, o da heydərizmin siyasətidir. Boğuşsunlar. O bir ditsinlər. Cəmiyyətin başı qatışsın, qurbanın başı qatışsın Azərf edimdən əvəzin müdafiəsi ilə bağlı danışmağa, tərtərlə bağlı danışmağa. Baxın, ha, mənlə bağlı danışmasın. Nefti qazı mənəcə söküb dağıdıram, ölkənin anasını zəaladıram, mənlə danışmasınlar. Özlərindən danışsınlar, bir-birindən danışsınlar. Budur siyasət. Mən isə yalnız İlham Əliyev səndən danışacağım o vaxta qədər ki, ya sən özünün yaratdığı bu bataqlığı qurudasan, ya da üzü surub istifa verib, rədd olub gedəsən.